Yaddaş sayfeleri. Hörmətli dinləyicilər, Azərbaycanın xalq yazıçısı Ənvər Məmmədxanlının Babək romanından növbəti səhifələri sizə təqdim edirik. Qaya altında qazılmış lağımın qolu uzanıb Harisə gedirdi. Və Babək iki nəfər məşəlçinin müşayiəti ilə ağır-ağır bulağın içərisində addımlayırdı və arxasınca başını aşağı salmış Azin gəlirdi. Qaranlıq lağım isə dil aşaraq gah sağdan, gah soldan bağırırdı. Yorulduq günləri saymaqdan, 23 gündür ki gün ışığı görməmişik. Bu soyuqdan, bu əzabdan qurtulaq. Onu da bil ki, dözməyən də var və qaçanların sayı 17-yə çatıb. Və sonuncu fərari kimin oğludur, onu da özün bilirsən. Babək diksindi və dayandı. Lağıma ağır bir sükut çöktü. Babək başını aşağı saldı və Azinə dedi: O sonuncu və 17-ci fərari ki mənim oğlumdur və mən ki hər yerdə onu axtarıram. Ölübsə qoy qara torpaq uçsun onu. Diridirsə o yenə sənin ixtiyarında olacaq və onu sən mühakim edəcəksən ey Azin. Yox ey ulu sərvər, yox. Səbəb, fərarilərin hamısı üçün ölüm və yalnız ölüm olacaq mənim qərarım. Babək dedi və bil ki, 17-ci fərari üçün çıxaracağın ölüm hükmünü Babək nə ləğv edəcək, nə də təğyir. Sonra Babək qaranlıq lağıma müraciət etdi. Çağırmışdınız, gəldim. Bağırdınız, qulaq astım. Nədir istədiyiniz məndən? Meydan müharibəsi? Mərdanə ölüm. Mərdanə ölüm bizim üçün son silahdır və bu silahı heç kəs, heç vaxt bizim əlimizdən ala bilməz. Amma ölməmişdən əvvəl ölməyi mən sizə yasaq edirəm. Çünki mən sizi burada, bu qaranlıqda, bu yer altında qurtuluş və həyat naminə gizlətmişəm. Və siz buradan o vaxt çıxacaqsınız ki, düşmən öz qalibiyyətinin zirvəsində olacaq. Və o vaxt düşmən gərək öz qalibiyyətinin zirvəsində məhv olsun. Və mənim ki, çörəksiz qaldığım günlərim çox olub, amma ümidsiz qaldığım günüm olmayıb. Bilin ki, indi də son ümidim bu quyu dibindədir. Ancaq Babək əlində şam, tək başına ağır və yorğun addımlarla Cavidan qəsrinin yeraltı qatına düşdü. Zirzəmiyə inən daş piləkən başında sanki taqəti kəsildi və dayandı. Vaxtı ilə o Zərnisəni ilk dəfə burada görmüşdü. İndi isə Zərnisə burada dustaq idi. Həsir üstündə oturmuşdu, pərişan bir görkəmi vardı və Babəki piləkən başında görərkən ayağa qalxdı. Yenə gəldin? Bu kifayət deyil sənin üçün. Kifayət deyil ki, məni mərtəbə mərtəbə aşağı saldın və axırda gətirdin bu zirzəmidə dustaq elədin. Amma özüm üçün hər gecə yuxarıda o gəldani qızı ilə, o qaraçı qızı ilə məst xumarsan. Məgər o afətin, cadügün cünayın nəğmələri bəsin deyil, gərək hər gecə gəlib mənim ahzarımdan da həzz alasan. Ey Zərnisə, inadı bırax, oğlumun yerindir. Sonra hərbi qənimətlər xəzinəsindən nə istəyirsən götür və har istəyirsən get. Hər istəyirsən, səni göndərməyə hazırım. Mənə nə xəzinə lazımdır, nə diyarırım. İndiki böyük oğlumu, Cavidanın yadigarını əlimdən aldın, kiçik oğlumu, buğdayı sənə verməyəcəm. Buğdayı sənin kiçik oğlundur, amma mənim ilkimdir. Mənim vəli əhdimdir və bu rüsvaçılıqdır ki, Xürrəmi qızları da vuruşduğu bir zamanda sən mənim oğlumu tumanın altında gizlətmisən. Aman Allah, Cavidanın bir düşməni vardı, Əbu İmran. O da yayda vuruşardı, qış düşəndə qonşu dağda dinc oturardı. Amma sən
Məşriqi də düşmən elədin bizə, məğribi də. Və indi bircə buğday qalmışdır mənim üçün. Tək qalmış, məhv olmuş mənim üçün. Sən isə yuxarıda cuna ilə, görüm o çənginə qürbətdə ölsün. Zərnisə səni quyu dibindən dağ başına çıxartdı. Və məni diri-diri bu zirzəmidə dəfn etsən də, yenə buğdayı sənə verməyəcəm. Çünki o mənim oğlumdur, sənin yox. Babək ağır-ağır nəfəs aldı və dedi, sən haqlısan, ey qadın. Mənim buğday adında oğlum yoxdur və mən ancaq 17-ci fərarını axtarıram. Axtar, axtar, amma tapmayacaqsan. Və dalınca at çapsan da çatmayacaqsan. Çünki bədbax balam indi çox uzaqdadır. Çünki 3 gün ağlayıb balamı yola saldım və yola salanda xeyir dua verdim ki, qoy müsəlman olub müsəlmanların olsun. Qoy xristiyan olub xristiyanların olsun, amma sənin olmasın və salamat qalsın. Babək boğulub yaxasını qamarladı. Sonra əli yanına düşdü. İlan, ilan və yenə ilan. Axır ki, çaldım ürəyimin başından. Babək dönüb getmək istərkən, buğday qaranlıqdan çıxdı. Dayan, ata, mən burdayam. Ata, bağışla məni. Buğday, bədbax balam, niyə gəldin, dedi Zərnisə. Gəlməyə bilməzdim ana, qoşun sərdarının əmrini eşitdim. Babək buğdaya, arxamca gəl, dedi. Hara gedirsən və hara aparırsan onu bu gecənin aləmində? Babək Zərnisiyə cavab vermədi. Buğdaya baxdı. Qılıncını götür, getdiyim yerdə yanımda tək sən olacaqsan. Və bu gecə bir döyüşçü kimi həyatımın keşiyində sən duracaqsan. Babəkin qərərgahında xristiyan rahib çəkib qutardığı rəsmin yanında dayanmışdı. Babək kənardan öz portretinə baxaraq fikirə getmişdi. Rahib dedi, ya həzrət, elədir, dedi. Surətinin yarısı qaranlıqda, yarısı işıqdadır. Çünki işığı gücləndirmək üçün kölgə lazımdır. Və mən istərdim ki, təsvirinə baxdığım bu dəqiqələrdə özün haqqında mənə bir söz deyəsən. Babək çiyinlərini çəkdi. İnsanın özü haqqında öz sözü, deyirlər bu barədə qədim peyğəmbərlərdən biri öz-özündən sual edirmiş ki, əgər mən özüm üçünəmsə, nəyə lazımam? Yox, əgər özüm üçün deyiləmsə, onda bəs mən kiməm? Nəysə, qoy bu müəmma müəmmalığında qalsın. Sən isə hazırlaş, elə bu gecə yola çıxırsan. İmperator Fiafilə mənim məktubumu aparacaqsan. Qoy Fiafil bilsin ki, xəlifə Mötəsim Rum sərhədlərini boşaldıb bütün hərbi qüvvələrini mənim üstümə göndərib. Ona görə əgər sənin imperatorun mənimlə müttəfiq kimi öz əhdinə sadiqdirsə, yubanmasın. Dərhal Suriya sərhədinə qoşun yürütsün. Ta ki Ərəb xəlifəsi bərbərini, dərzisini və aşpazını da mənim üstümə göndərməsin. Rahib dedi, ya həzrət, Afşinin qoşunları qara bulut kimi bütün ətraf dağlara qonur. Afşinin qoşunları qara sel kimi təngə və dərələri doldurur. İmperator Fiafil tərpənib Suriya sərhədlərinə qoşun yürüdənə qədər. Nə demək istəyirsən? Demək istəyirəm ki, nə qədər ki gec deyil, başında say seçmə igidlərin, sən özün Roma doğru getməlisən. Mən ilk gündən hiss eləmişdim ki, çəkdiyin bu rəsm bəhanədir, dedi Babək. İmperator səni bura, məni xristianlığa dəvət eləməyə göndərib.
Ona göre de Rum elçileriyle vetenine kayıtmadın, burada kaldın. Rahip dedi, ben sana Rumi devletinin tarihinden beslenmiştim. Bizim imperatorlar içinde İspanyalı ve İranlı olup, Suriyalı ve Ermeni dolup, ele İmperatrişe Irina Hazer Türklerinden Çiçey adlı bir kız değil mi? Ve barsiz ki sen onu Araz kırağında ölüme mehkum elemiştin. Rum'da Hristiyanlığı kabul edip Müslümanlarla müharibede ele bir reşadet gösterdi ki Ramegos'unu az kala onu imperator ilan elemişti. Ve indi Barsis Fiafil'in bacısıyla evlenenden sonra imperatorun en yakın dostu ve hemdemidir. Rahip, şerhte en çok okunan bir kitap var. Keleyle ve Dimne de adı. Orada deyilir ki, deli o kestir ki, sirrini kadına itibar edir. Ve deli o kestir ki, bilmek istiyor zeherin dadı ne cürdür. Ve nihayet deli o kestir ki, şahla, hükümdarla dostluk eliyir. Yahut dostluk hayalına düşür. Babek kapıya taraf gitti. Sonra dönüp yeniden rahibe müracaat eledi. Orada Barsis'e diyersen ki, ben Hürrem'din Barsis'i ölüme mehkum elemiştim. İndiki Barsis Hürremilikten üç çevirip Hristiyan olup, bugünden ben de o ölüm hükmünü lağv edirem. İmperator sarayında rahip çektiği resmin yanında dayanmıştı. İmperator Fiafil kenardan Babek'in portretine bakarak fikire gitmişti. Baştan çapılıf, elə bil üzünün her çizgisi, dedi Fiafil. 9 yaşında dağ çobanı, sonra ilk gençliği yıllarında kervan oğlanı. Ola bilər, bu mümkündür. Ama hiç vaxt inanmaram ki, Tuluqda zeytun yağı satan bir kişinin oğludur bu. Her ihtimala karşı şəcərə düzeltmek lazımdır bu adam için. Güya İran şahı Bəhram Çubinin neslindendir. İndi oxu məktubunu. Döyüş dəstəxəttinə həmişə qibt eləmişəm. Oxu məktubunu yazı üslubu ilə də tanış olun. Rahib məktubu oxumağa başladı. Azərbaycan xürrəmilərinin sərvəri Babək Xürrəmdindən Ramey dövlətinin hökmüdarı İmperator Fiafilə məktub. Fiafil kəskin şəkildə rahibin sözünü kəsti. Kifayətdir, dedi. Sən bu adama xristiyanlıq etiqadı aşılaya bilmədinsə, heç olmazsa təkcə bunu ona başa salmalıydın ki, Ramey imperatoruna yazılan hər hansı bir məktubda birinci imperatorun adı çəkilməlidir. Sonra Babəklərin və sairənin. Əfvet imperatorum, mən izahat lazım deyil, apar məktubu. Barsisə ver, oxusun və sonra yandırsın. Başda Babəklərin adı çəkilən bir məktubu Ramey tarixi qəbul edə bilməz. Rahif, şərqdə ən çox oxunan bir kitab var. Keleylə və Dimnə də adı. Orada deyilir ki, dəli o kəsdir ki, sirrini qadına etibar edir. Və dəli o kəsdir ki, bilmək istəyir zəhərin dadı nə cürdür. Və nəhayət dəli o kəsdir ki, şahla, hökmdarla dostluq eləyir. Yaxud dostluq xəyalına düşür. Babək qapıya tərəf getdi. Sonra dönüb yenidən rahibə müraciət elədi. Orada Barsisə deyərsən ki, mən Xürrəmdin Barsisi ölümə məhkum eləmişdim. İndiki Barsis Xürrəmilikdən üç çevirib Hristiyan olub, bugündən mən də o ölüm hükmünü ləğv edirəm.
İmperator sarayında rahip Şehdi resmin yanında dayanmıştı. İmperator Fiafil kenardan Babek'in portretine bakarak fikire getmişti. Baştan çapılıf, ele bil üzünün her çizgisi, dedi Fiafil. 9 yaşında dağ çobanı, sonra ilk gençliği yıllarında kervan oğlanı. Ola bilər bu mümkündür, amma heç vaxt inanmaram ki Tuluqda zeytun yağı satan bir kişinin oğludur bu. Hər ehtimala qarşı şəcərə düzəltmək lazımdır bu adam üçün. Güya İran şahı Bəhram Çubinin nəslindəndir. İndi oxu məktubunu. Döyüş dəstəxəttinə həmişə qibt eləmişəm. Oxu məktubunu yazı üslubu ilə də tanış olun. Rahib məktubu oxumağa başladı. Azərbaycan xürrəmilərinin sərvəri Babək Xürrəmdindən Ramey dövlətinin hökmüdarı İmperator Fiafilə məktub. Fiafil kəskin şəkildə rahibin sözünü kəsdi. Kifayətdir, dedi. Sən bu adama xristianlıq etiqadı aşılaya bilmədinsə, heç olmazsa təkcə bunu ona başa salmalıydın ki, Ramey imperatoruna yazılan hər hansı bir məktubda birinci imperatorun adı çəkilməlidir. Sonra Babəklərin və sairənin. Əffet imperatorum, mən izahat lazım deyil, apar məktubu. Barsisə ver, oxusun və sonra yandırsın. Başda Babəklərin adı çəkilən bir məktubu Ramey tarixi qəbul edə bilməz. Elə ki Barsis məktubu oxudu, gəlsin məzmununu mənə ərz eləsin. Rahib gedəndən sonra İmperatrişa Fiodora həyəcanlı bir halda gəldi. Portreti çəpəki süzərək dedi: Aman Allah, imperator, vəhşi dağlar sakini, boz köynəkli bu qorxunc adam bütün dinlərin, tanrıların və xristianların da düşmənidir. Və bir halda ki, sən müqəddəs ikonaları yasaq eləmisən, Fiafil qaşlarını çatdı. İmperatrişa dedi: Neçə dəfə təkrar eləməliyəm ki, ikonalara, cansız şəkillərə sitayiş eləmək bütpərəslikdir. Və bir dəfəlik bu barədə sus. Susuram, imperator, və ürəyimdə ağlayıram. Amma heç olmasa bu tanrı tanımazın ikonasını bu saraydan rədd elə. Sakit ol. Mənə İranı ərəb xəlifələrinin pəncəsindən qoparmaq lazımdır. Və xristianlığı qəbul etmiş Barsisi İran taxtında oturtmaq üçün hələlik bu adama, Babəkə ehtiyacım var. Elə ki Barsis İran taxt tacına sahib durdu, boz köynəkli bu adam nəinki mənə, bəlkə heç öz-özünə də lazım olmayacaq. Bu sözlərlə imperator portretin üzünü divara tərəf çevirdi. İmperatrişa Fiodora isə ərinin ayaqları altına yıxılaraq: Oyan imperator, yanılırsan, dedi. Bacınla evlənmiş və xristian olmuş Barsis üçün İran taxtacı dənizdə balıq sövdasıdır. Amma buradakına, yaxındakına, sənin taxtacına o indirən müştəri gözüylə baxır. Fiafil səksənərək Fiodoranın əllərini dizlərindən qopardıb kənara atdı və bağırdı: Fiodora, qana mı bulaşdırmaq istəyirsən mənim əlimi? Barsis mənə sadiq qul olduğunu dəfələrlə sübut eləyib. Doziman çölündə müsəlmanlarla döyüşdə qəhrəmanlıq göstərəndə qoşun onu imperator elan eləmək istəmişdi. Amma o gəldi, ayaqlarıma yıxıldı və dedi ki: Ey imperator, qalibiyyətdən sərxoş olmuş mənim döyüşçülərimi əff elə. Yox, bacıma nifrət səni dəli edib və bütün fikrin zikrin budur ki, Barsisi mənim əlimdə məhv edib bacımı dul qoyasan. Fiodora, eşidirsən, deyə xəbər aldı. Nəyi? Uşaq ağlayır. Oğlum fəryad edir, çünki dayəsindən qaçıb Barsisi axtarır. Və elə ki Barsis onu dizinin üstünə alır, uşaq gülür, oynayır, əl çalır. Nə demək istəyirsən bununla? Dünən uşaq yenə Barsisin dizinin üstünə dırmaşanda Barsis deyib ki: Mənim dizlərim gələcək Rum imperatının taxtıdır. Və gələcəkdə Ramey dövlətini mən idarə edəcəm, bu uşağın əli ilə. Fiafilin dəli ifadə alan gözləri bir nöqtəyə zillənib qaldı. Sonra o batqın bir səslə: Get, dedi. Nəhayət ki axıtdın ürəyimə şübhə zəhərini.
Feodora getdi. Feofil kresloya yıxılıb qaldı. Başını əlləri şərsinə aldı. Barsis gəldi. Baş əyib dayandı. Feofil handan hana başını qaldırıb uzun uzadı Barsisi süzdü. Tanış olduğum Babəkin məktubu ilə, deyə soruşdu. Tanış oldum imperator. Necə başlanır məktub? Azərbaycan xürrəmilərinin sərvəri Babək Xürrəmdindən Ramey dövlətinin hökmdarı imperator Feofilə məktub. Sən də cəsarət edib bir ayağı çarıqlının cızma qarasını hərfi hərfinə təkrar edirsən? Əff et onu imperator, dedi Barsis. Babək qəsdən öz adını əvvəldə sənin adını sonra yazmamışdı. Feofil, nədir istədiyi bizdən, dedi. Rahibin dediyinə görə Afşin bütün Azərbaycanı işğal edib, orada hər şey qutarıb. Barsis dedi, amma mən əminəm ki, buna baxmayaraq Babək yenə möcüzə göstərəcək. Amin, qoy Allah özü ona kömək eləsin. Yox, imperator, daha yaxşı olar ki, müttəfiq kimi sən ona kömək edəsən. 20 ildən artıqdır ki, xilafətin ən qüdrətli orduları bir-birinin dalınca Babəkin üstünə gedib və indi xəlifə Möhtəsim hələlik sənin üstünə gəlmirsə, səbəbi budur ki, arxada Babək var. Deyəsən, sən məni məzəmmət edirsən, Barsis. Yox, imperator, mən ancaq yadına salmaq istəyirəm ki, xilafətə qarşı mübarizədə sənin Babəklə əhd peymanın var. Feofil əsəbi bir gülüşlə, Barsis dedi, bu cür ki sən Babəkin qayğısına qalırsan, görünür unutmusan ki vaxtilə həmin Babək Araz qırağında səni ölümə məhkum eləmişdi. Yox, unutmamışam imperator. Amma indi Babək rahibi ilə mənə xəbər göndərib ki, xristianlığı qəbul etmiş Barsis üçün o ölüm hökmü ləğv olunur. Sən də bunu qəbul edirsən və hətta sevinirsən ki səni, Ramey imperatorunun yeznəsini baldırı çılpaqların və dinsizlərin başçısı əff eləyib, hə? İmperator, mən çox kədərlənirəm ki, nədənsə bugün mənə qarşı heç də mərhəmətli deyilsən. Dayan, Barsis. İlk dəfədir ki, sənin üstündə belə bir qılınç görürəm. Hardandır bu qılınç səndə? İmperator, mənəm, amma mənim belə bir qılıncım yoxdur. Döyüşçülərim məni bu gecə ziyafətə dəvət ediblər. Ona görə arvadım məni bu cür geyindirib keçindirdi. Bu qılıncı da hardansa çıxardıb gətirdi, belimdən astı və dedi ki, bu qılınc imperator Nikifordan yadigar qalmışdır. Feofil bağırdı. Nikifor əvvəllər donuz çobanı idi. Sonra Ramey taxt tacını oğurlayıb imperator oldu. Və o qılıncı ki mən sənə hədiyyə vermişdim, o qılıncdan savayı belindən başqa bir qılınc asmağa tənəzzül etməməliydi. Hörmətli dinləyicilər, siz Ənvər Məmmədxanlının Babək romanından bir parçanı dinlədiniz. Oxudu xalq artisti Roza Tağıyeva. Yaddaş səhifələri.
Yaddaş sayfeleri. Hörmətli dinləyicilər, Azərbaycanın xalq yazıçısı Ənvər Məmmədxanlının Babək romanından növbəti səhifələri sizə təqdim edirik. Qaya altında qazılmış lağımın qolu uzanıb Harisə gedirdi. Və Babək iki nəfər məşəlçinin müşayiəti ilə ağır-ağır bu lağım içərisində addımlayırdı və arxasınca başını aşağı salmış azin gəlirdi. Qaranlıq lağım isə dil aşaraq gah sağdan, gah soldan bağırırdı. Yorulduq günləri saymaqdan, 23 gündür ki gün ışığı görməmişik. Bu soyuqdan, bu əzabdan qurtulaq. Onu da bil ki, dözməyən də var və qaçanların sayı 17-yə çatıb. Və sonuncu Ferrari kimin oğludur, onu da özün bilirsən. Babək diksindi və dayandı. Lağıma ağır bir sükut çöktü. Babək başını aşağı saldı və Azinə dedi. O sonuncu və 17-ci Ferrari ki mənim oğlumdur və mən ki hər yerdə onu axtarıram. Ölübsə qoy qara torpaq uçsun onu. Diridirsə o yenə sənin ixtiyarında olacaq və onu sən mühakim edəcəksən ey Azin. Yox ey ulu sərvər, yox. Səbəb, Ferrarilərin hamısı üçün ölüm və yalnız ölüm olacaq mənim qərarım. Babək dedi. Və bil ki...